Məlumata görə BMT baş katibi Antonio Guterres'in bununla bağlı hazırladığı hesabatda bu hücumların arxasında İranın dayandığı ehtimal olunur. BMT müfəttişlərinin raketlərin quruluşu və digər özəllikləri barədə apardığı araşdırmaların nəticəsi göstərir ki, bu raketlərin mənbəyi eynidir və onlar vahid bir mərkəzdən yönləndirilib. Belə ki, mütəxəssislər ötən ay və ondan əvvəlki aylarda Səudi Ərəbistanına atılan raketlərin hissəcikləri üzərində Sepahın Şəhid Baqiri Sənaye Qrupunun nişanına bənzər əlamətlər aşkarlayıblar. Bu sənaye qrupu isə BMT-nin qara siyahısına salınmış şirkətdir. Müfəttişlərin bu barədə araşdırmaları davam edir və onlar məsələ ilə bağlı topladıqları bütün məlumatları BMT-yə göndərirlər. Məlumatda qeyd edilib. Xatırladaq ki, İranın dəstəklədiyi Şiyə Husilərin Abanın 13-də Ər-Riyadın beynəlxalq hava limanına atdığı raket Səudi Ərəbistanının hava qüvvələri tərəfindən məhv edilib. Ər-Riyadın başçılıq etdiyi Ərəb Birliyi Abanın 15-də rəsmi bəyanat yayaraq İranı Səudi Ərəbistanına qarşı hərbi təcavüzdə günahlandırıb. Birliyin sözçüsü Turki Əl-Maliki jurnalistlərə açıqlamasında bildirib ki, Səudiyyə Krallığı paytaxtına atılan raketin İranda istehsal edildiyi artıq müəyyən edilib.